Necə keçirdin yeni ili? Belə də, nəmin. Necə yeni... belə də? Haradaydın ki? Ha? Mən harada olurum? Evdə dördün yeni ildə. Evə gelib çıxıram ki, yeni ildən sonra gelib çıxıram. Canay Ceyran, sən bundan nə çəkirsən? Yeni ili də evdə olmayıb. Evdə olmuşam, gec gəlmişəm də, bax o. Yaxşıdır ki, gəlmişsən. 12-də evdə idin? Yox, yox. Vay, vay, bu nə idi başımıza gəldi? Bakı... Hər vaxtınız xeyirli olsun, əzizlərim. Xoş gördük sizləri. Yeni ilimizin ikinci verilişidir, sizinlə görüşürəm. Uğurlu olsun, ya Rəbbim, 2016-cı il düşərli olsun. Mehman. Bəli. Sən salamlaşdın? Yox. Salamlaşdın. Salamlayıram. Mən də burada xəmirlə söhbət edirəm. Salamlaş, salamlaş. Sən salamlaşmışsın. Nə yaradırsan yenə, rəssam kimi? Salamatçılıqdır. Salamlayıram hər birinizi. Bu yeni il bizə düşərli olsun. Allah hamısına can sağlığı versin. Amin ya. Evlərində ruzu bərəkət bol olsun. Dedikodu olmasın. Amin. Allah Azərbaycan yaxşı-yaxşı danış. Can sağlığı versin. İlahi amin. İlahi amin. Nə bişiririk bugün? Ha? Bugün nə bişiririk? Bugün salamlayayım da hamı. Salamlamadın bəyə? Salamlayıram. Bayaqdan nə danışırsan bəs? Sosial şəbəkədəyəm də, yəni yazırlar, təbrik edirlər. Mehman, sən sosial şəbəkədən heç çıxmırsan, bəs haçan gedirsən, yemək pişirirsən, ölkələri gəzirsən? Görsən, qalıram orada evlə. Necə, mən görürəm, sən gecə-gündüz oradasan. Yox, gecə-gündüz yadımdan çıxır, qalır da orada. Evdəkilər nə yaxşı qoyur səni sosial şəbəkədə? Neyin olam ki, mən burada? Özüm üçün... Deməli, sənə vaxtın var da, xoray pişirə-pişirə, yemək pişirə-pişirə, şəbəkəyə də baxırsan. Bak, indi məsəl üçün şəbəkədəyəm, nə olsun ki? Mən başa sal, şəbəkə olanda orada yaşıl ışıq yanır. Heç bilmirəm, valla, mənim də heç sən deyən belə başına çıxma. Yaşıl ışıq yanır, bilirlər ki, internetdəsən. Allah hamısına yaşıl ışıq qismət eləsin. İlahi, amin, heç kəsi qırmızı ışığa salmaya, Allah, qurban olaram sənə. Bugün mən bir yemək hazırlayacaq. Amma mən indi yaşıl ışığı deyəm, online deyəm. Online sən. Nə hazırlayırsam? Ha? Nə hazırlayırsam? Deməli, bir bişmə hazırlayıram. Deməli, bu qat-qat xəmiri, kimdə belə qab varsa, kimin qulpsuz tavası varsa, yanı-yanı-yanı. Qat-qatdır bu? Bəli, bəli. Bunu indi belə dama-dama eləyəcəyəm. Biraz pendir əlavə eləyəcəyəm, bu Holland pendiri. Burada... Kim istəsə quzu əti, kim istəsə can ətindən istəyir. Kimdə yoxdur toyuğun filəsini? Qorursuz bolqar biberi ilə, əlavə eləyəcəyik üzərinə, pomidor əlavə eləyəcəyik, göbələk əlavə eləyəcəyik, pişir yavaş-yavaş. Dana ətidir ya, bəh, yavaş qorulmuş göbələk əlavə eləyib, deməli, üstünü yenə pendirlə bağlayıb, qoyacaq sobada pişməyə. İndi mən hələli... Mehman, bu haş hərifidir, yəni sönü. Hə, qoy, sönü. Sönü bir yaxşıdır, baxdım. Yenə mənə. Mən olmazsam, sən də olmazsam, sənsiz yaşa, yubay, mehman, yaşad ol. Mehman, bugün gözəl qonaqlarımız var. Gözəl günümüz olsun. Mövzumuz var, mövzumuz... Nədəndir mövzudur? Sosial şəbəkədir, elə bayaqdan səndən onu soruşurdum. Sən hiss eləmədin, mən niyə sual verirəm ona? Məsəl üçün, girirəm sosial şəbəkəyə, işim olur. Atıram, yadımdan çıxır da, elə qalır elə-elə. Bir də axşam evə gedəndə, görürəm ki, onlayınam gələm. Mən də elə bilirəm, bu gecə gündüz orada yemək hərdə bir şey. Yox, yox, yox. İstəyirəm qonaqlarımızı çağırım, ay, mehman. Çağırın, çağırın, gəlsin. Birinci qonağım, mənim çox sevdiyim, çox sevirəm onu. Sən daha kimi sevməsin. Valla gözəl insandır, mən yaxşı insanları sevirəm. Popülər müğənnimizdir, gözəl ailə başçısıdır. Mənim əzizim Vasif Məhərrəmli. Xoş gəlmişsən, yeni ildə səni xoş gördük verilişimizdə, bu möhtəşəm verilişdir. Hardis, ürəyin ardı, gəs mənim ürək tərəfimdə əyləş. Xoşsun, oradan biz sən oturun. Mehman, salam, xoş gəlmişsən. Necəsiz? Görüm də Vasif üçün bugün nə pişir, Vasif qurmandır ya, ləzzətli yeməkləri sevir. Bilirəm, bilirəm. Özə bilirsən, hansı bölgədəndir, Qazax bölgəsi, orada yeməklər güclüdür. Xəngər. Qurutlu xəngər, pək, çolpalı xəngər, kartof. Gedək də, amma indi soyuldu. Mama gəlib, anan gəlib burada. Hə, mama bizlədir. Onun yeni ili də təbrik olsun. Martdan sonra gedək, nə vaxt desəm, mən hazır. Vasif, mamanı salamlayıram ekran vasitəsilə. Allah can sağlar olsun, mamaya da.
mənim əzizimi, Leyla xanımı salamlayıram, bacın Leylanı. Allah hamısını bərqərar eləsin, onları sənə çox görməsin. Qəşək balalarım var. Hamısını sevirəm, hamısının yenili mübarək olsun. Mənim ikinci qonağım gözəl bir psixoloqdur, həqiqətən gözəldir. Sibelcan onu oxşayır, o Sibelcana yox, Sibelcan onu oxşayır. Kərimova xəyalə psixoloqımız. Xoş gəlmişsən, yeni elin mübarək olsun. Gəl əyləş. Doğrudan... Oxşayır. Sibelcan sizə oxşayır, hə? Sibelcan sizə oxşayır. Hələ bu laf gözəldir. Amma Sibelcan sizə oxşayır deyəndə, düz yanaşma deyil. O onu, bu onu oxşayır. Yox, niyə? Niyəsi var axı? Hə, niyə? Kiçik böyük oxşayır. Qızı onda biz yaşlandırırıq. Elə mi? Qoy bu onu oxşasın ki... Yaxşı, bir-birini oxşayır. Uşaq deyirlər ki, məsələn, filan kəsə oxşayır. Əgər, məsələn, tutaq ki, sən kiməsə oxşayırsansa, deməli, onda ondan kiçiksən. Əgər kimsə sən oxşayırsa, o səndən kiçikdir. Mən özümü oxşayıram, çay gətirirəm sizə çay. Nə var orada, indi bugün nə olacaq? Ay, bənəm, yaradır. Buna bax, dama-dama... Biz bir dəfə verilişdə idi, Zöhrə xanım. Aha, danış. Fəhrə xanım Xələfova da bizim gözəl modelyerimiz bizlə bir yerdə verilişdə idi mənə. Və mən tələsirdim. Bilsiz mənə dedi. Mənə dedi? Dedi, sən dedi, mehman da orada yemək pişirir həmin verilişdə. Ha, yadıma gəldi. Dedi, sən dedi, necə gedə bilərsən mehmanın pişirdiyindən dadmamış, hara getmək olar? Düz deyir, düz deyir. Gördüm, yox, bunu mehmana gör kimlər qiymət verirlər, kimlər dəyə verirlər. Bizim də verilişimizin belə bir qanunu var. Gələn qonaqlar yeməsə, buraxmırıq. Mehman yeməyi yeməli. İndi bizim də belə bir qanunumuz var. Siz verməsəz də biz məcbur yiyəcəyik. Bugünkü mövzumuz, Vasif, sosial şəbəkədir. Varsan da sosial şəbəkədə. Özlə necə? Fəalsan. Amma tam fəal deməzdim özümə. Məsələn, mən Facebooka da kimirəm. Çünki bir-iki dəfə toyda da mənim qabağımı bir-iki dəfə özü belə cavan uşaqlar kəsirlər. Salam varsın mənim filan. Biz çox istəyərdik, siz Instagramda fəal olasınız. Deyirəm, valla, bilirsiniz necədir? Mən heç vaxt, bax, üzümü tutub deyirəm, qoy sosial şəbəkədə olanlar da, çox sağ ol, sosial şəbəkədə olanlar da, yəni, məndən incisələr də, inci məsələr də, mən heç vaxt ayaqqabımı, çəkələyimi, çayımı, evdə bişmiş yeməyi, bunların heç birini çəkib ya Instagrama, ya Facebooka qoymayacaq. Çünki bu düzgün bir şey deyil. Çəkələyimi qoyur. Yox, heç amma çəkələyini qoyur, xalatını qoyur. Sonra bilir, sonra hamamın şəkilini çəkir ki, mən bir 10 dəqiqdən sonra, ay cəmat, mən çiməcəm. Bir həyalığa baxı, bir həyalığa baxı, hamamı. Yəni, bunların heç birini mən eləməyəcəm, bundan sonra da eləməyəcəm. Mən işlə bağlı, ancaq Zöhrə xanım, işlə bağlı. Sənə dostluq göndərmişsin, bir qəbul eləmirsin, işlə ərəmi. Allah göndərmiş. Apacan eləmişəm səni, qəbul eləmişəm. Onda o yalan, bir bax, sən yalancı səhifə açıblar. Yox, mən sənə yazışmışam da. Dünən istirağa göndərmişsən, onda o yalancılı bir yoxla səhifəmi. Mənim adımdan açmışdılar. Şəkilində, Allah. Deməli, bir şeydir daha deyim, sosial şəbəkinə madəm ki, mövzumuz oldu. O gün Azər axşam mənə zəng eləyib. Hə, bəs, Vasif, indi yazışıram bu dəyəqə, sənsən. Sən də öldün, hə? Dedim, yox, mən deyirəm. Deyirəm, axı, qəbul olunmayıb dostluğun sırağa gündən. Deyirəm, yox, mən deyirəm. Sonra bizim bir gözəl aktrisamız Hüsniyə xanım zəng elədi mənə ki, daha yox, WhatsApp-dan yazdı mənə nömrəmə ki, hal-hazırda yazışdığım sənsən. Deyirəm, yox. Cəhşətdir, yəni. Yəni, bu, bir şey deyim də, tutaq ki, bir adam, yəni Vasif Məhərəmin adından sosial şəbəkədə kiminsə yazışır. Bunun üstü bir gün açılacaq. Tutaq ki, Zöhrə xanımla Abdullayevlə yazışırsınız. Məndə tez açıldı üstü, tez tapdım. Məsələn, yazışırsınız. Hə, belə, çox gözəl bir münasibətlər yarandı filan. Dedi ki, yaxşı, indi laf elə, tutaq ki, tanış, məsələn, Vasif Məhərəminlə Zöhrə xanım Abdullayevlə tanış deyil. Axırda bir ortaq məxrəc olmalıdır, bir nömrələr verilməlidir, bir münəzən yaxşı. Müğənni Vasif Məhərəminlə olmayanda nə inəcəksən? Qada. Bax, nə deyə bilərsən axı? Bu, sənlə Vasif Məhərəmli kimi yazışı baxır? Vasif, mən... Bəlkə səhv deyirəm. Yəni, bu nəyə lazımdır? Niyə həl eləyirlər ki? Allahdan qorxsun. Bilmirəm nə məsələdir. Yəni, müğənni olmaq şərəflidir, düzdür.
çox şərəflidir. Bəli. Müğənni olmaq, yəni tanınmış müğənni olmaq, şöhrətli müğənni olmaq, sevilən müğənni olmaq çox şərəflidir. İndi hərənin bir alın yazısı var da, biri bağban olar, biri müğənni olar. Yaxşı, məcburdurmu ki, sən müğənni adından yazışasan, ya müğənninin profilini qoyasan? Bir də gördüm mənim şəkliyim. Axı, mənim öz... Sən şəkilin belədir ki, zövrə. Mənim öz şəkilim o da öyle axı. Onda ayıldım ki, öz-özünə gül göndərir. Mərəbə, aşqım, İraq olsun, bir abırçılıq. Dəl, Vasif, az qalmışdı mənə transmural infarkt vursun, Allaha and olsun. Yazdım, Allaha həvalə edirəm, mənim adımdan ona buna gül, bəzi-bəzi mesajlar yollayana Allah bilsin. Özə polisə verəcəyəm ki, şəkili götürdü yerinə, gül qoydu, sonra da gülü götürdü, silindi. Belə zulüm, belə şey olur, mənim çox maraqlıdır. Xəyalıxam. Bab, bir psixolog kimi mənim maraqlıdır. Nə kimi rolu var bu sosial şəbəkənin insanların həyatında? Yıxmadığı evlər qalmayıb, 90%. Bunu da deyim. Bax, nə kimi? Onlara razıyam. Demək, Zöhrə xanım, hal-hazırda bu sosial şəbəkə insanların həyatının bir hissəsinə çevirib. Yəni, insanlar bu sosial şəbəkəsiz demək olar ki, yaşaya bilmirlər. Triyakidirlər elə belə, qumar kimi öyrəşiblər. Bəli, düz qeyd elədiniz. Yəni, bir bağlılıq yaranıb. Yəni, insanların bu psixoloji cəhətdən pis təsir göstərir. Yəni, insan, tutalım ki, evdə iş görür və yaxud işdədir, və yaxud uşaqlar dərsdədir. Beynin 50%-i şəbəkədə, yəni fikirləri şəbəkədə qalır ki, görəsən mənə kim SMS yazdı və yaxud yeni xəbərlər var, yəni kimlər orada mübahisə etdilər. Yəni bu sosial şəbəkənin bu problemləri çoxdur. Gələcəkdə bu insanların həyatında gərginlik. Yəni, gərginlik yaradır. İnsanlar adaptasiya olmurlar. Öləsi var ki, kişidir, qadın adı ilə girilir dostluğa. Bəli, bəli. Çünki özünüz görürsünüz ki, neçə sayılarla ailələr dağılır. Yəni, ona kişi demək olar, qadın adı ilə dostluq yazır. Ailədə həyat yoldaşı evdədir, qadın gözləyir ki, həyat yoldaşı geçsin, mən tez sosial şəbəkədə ünsiyyət qurum. Amma əslində, virtual ünsiyyət canlı ünsiyyətin yerini verə bilməz. Virtual ünsiyyət evlər dağıdır. Bəli, virtual ünsiyyət insanın nitqində, psixoloji cəhətdə problem yaradır. Elə bir əşya, elə bir telefon, elə bir kompüter, elə bir şey yoxdur ki, canlı ünsiyyəti əvəz etsin. Canlı ünsiyyətdə insan ünsiyyət qurur. Amma elə virtual olaraq, Zöhrə xanım demiş, nə qədər evlər o virtual olaraq ünsiyyət qurublar və heç bir kontakt olmadan üzr istəyirəm ifadəmə görə. Heç bir kontakt, heç bir əlaqə olmadan, hətta telefon bağlantısı belə olmadan evlər artıq dağılır. Bəli, bəli. Çünki mənim aləmin. Vasif müəllim, cavanlar çoxsu virtualla ünsiyyət qururlar. Amma canlı görüşəndə onların söhbət etməyə heç bir mövzuları belə olurlar. Saxtıkardılar, hamısı orada oturanların çoxsu. Bu qədər virtualla, yəni bunlar danışırlar, ünsiyyət qururlar ki, canlı gələndə onlarda artıq problem yaranır. Yəni ünsiyyətə girə bilmirlər. Tancaqlı yalı, fikir olmur. Psixologsa mənə, Vasif, sənə də çox maraqlıdır. Görmədiyin, bilmədiyin, tanımadığın bir adama görə ev dağıtmaq, ya onun gizlicə görüşünə getmək. Çoxsuz artıq virtual olmur, ha? Bəli. Son vaxtlar virtuallıq da götürülür aradan. Nətər cürət eləyirsən, nətər. Orada oturanın işi peşəsi, mən daha heç girmirəm ora. Çünki görürəm də nəticəsini ki, bir də görsə biri yox. Sözü balına keçirəm. Mən bu dəqiqə hal-hazırda, Facebookda demək olar ki, yazışmıram. Ancaq xəbər oxuyuram. Sağ olsun, bax, bizim yolda, sağ olsun, ATV xəbər. Bax, çox gözəl, yəni, bəzi saytlar var ki, onlardan acığım gəlir, açıq deyirəm. Ancaq insanın o mənfi yerlərini tapıb, ondan yazmaqla məşğuldurlar. Nə var, nə var, 5-10 pul qazanacaqlar. Amma bəzi saytlar var ki, çox gözəl xəbərlər verirlər və mən bir də görürsün, kimsə mənə yazır. Sözü balına kəsdim, Zöhrə, qurban sənə, nəvənin toyunda. Xoşdur. Balına kəsir, üzr istəyəm, bir də görürsün, yazır mənə. Deyirəm ki, ay xanım, ya ay bəy, ay qardaşım, mən, siz axı burada hal-hazırda çatdasınız, deyirəm, mən çatdayım, amma xəbər oxuyuram. Mən xəbər oxuyuram, sizə mənə imkan verəcəksən, mən xəbər oxuyuram. Çünki bu dəqiqə qazet oxumaq yoxdur, tam gəlin səmimi olağında. Mən şəxsən qazet oxumuram, kimsə oxuyursa özü bilər. Mən jurnal oxumuram, ola bilər ki, mən kataloqa baxam bəzi şeylərə, məsələn, ev interiyerindən bağlı. Bu başqa şeydir. Hə, başqa şeydir. Amma mən bütün xəbərləri sosial şəbəkədən oxuyuram.
Və bir də görürsən də dostlar, tanışlar, qardaşlar, bacılar, nə analar, bibilər, xalalar, əmilər imkan vermirlər ki, sən orada xəbər oxuyasın. Şəbəkəyə girən kim ki, işığı görürlər. Hə, işığı görürlər. Şad oluram, siz onun mahnılarını oxuyun. Çox gözəl alınır. Hərdən mən belə düşünürəm ki, ay Allah, görəsən, Məmməd Barıbağızadə olmasaydı, Ələkbər Tağıyev olmasaydı, canım sizə desin, Əlbaba Məmmədov, Əlbaba Məmmədov olmasaydı, Bəhram Nəsibov olmasaydı, hə, bax, bu dəstəkarlar, Niyamətdin Musayev olmasaydı, biz toylardan oxuyardı. Bu maraqlıdır. Toyda nə oxuyardıq? Allah, nə oxuyardı toyda? Bax, deyir ki, sonra deyirlər ki, məsələn, toy mahnısı.
Mən bu sözlə qətiyyən razı deyiləm. Deyilə, toy mahnısı oxudun, o ayrı şeydir. Gəl burada bir dənə mahnı oxu. Bu nə deməkdir? Toyda nə oxuyuruq ki biz? Toyda mən oxuyuram, mahur üstə. Aşıq mahnıları oxuyuram. Daha onu vətənindir. Ha. Yox, hələ Şirvan aşıqlar vətənindir. Şirvan, ha, o heç, hələ Şirvan aşıqlarının mahnısını da o hərəkətli 6-8-də. Sosial şəbəkədə varımdır da, YouTube-da çoxsan, görürəm. Hə, o heç. Fırlayır çıxıyor. Mövzuya gəlirəm. Ha, vas, mən danışa-danışa fikir götürdü. Doğrudan sən döyürsən, ey o. Sosial şəbəkədə Allah qısrağa gün sənə... Mənim adından istifadə edən çoxdur. Dostluq göndərmişəm. Bəli. Çünki görürəm, aa, düz deyirsən, məndə varsa. İkincini get yoxla. Vallahi sənin adından cazib eləyir. İndi gəl belə eləyir, axşam. İnsanların müğənləri o dərəcədə yəni sevgiləri olur ki, onlarla ünsiyyət qurmaq üçün, yəni ki, hansısa bir müğənninin adından istifadə etməyə çalışırlar ki. Vabşi, psixologiyası çatmır da, xəyalı xanım. Yəni, bu harada ki, haradasa deməli problem var. Mənim adından İran olsun, bir şey də yaza bilər axı. Bəli, əslində bu düzgün istiqamət deyil. Bu düzgün deyil də, məhkəmə düşür də onu. Biz psixolog kimi başı çatır o adamın. Yox, bir şey bilmək istəyirəm. Bu sosial şəbəkədə tutaq ki, məsələn, həddən ziyadə təhqir oldu, tənqid heç, tənqid olar. Həddən ziyadə, və mən əsəbləşmişəm və mən istəyirəm o adamı məhkəməyə verəm, necə verəcəm? Siz həmin səhifənin adminə müraciət edirsiniz, yəni öz şikayətinizi bildirirsiniz. Onu necə tapırlar, mən başlayıb. Onu bir dənə izah edin. Səhifədən kənarlaşdırırlar. Admini necə tapır o? Admin səhifənin üst hissələrində olmalıdır, axtarmaq lazım sadəcə. Yox, onu hara, mən getdim məhkəməyə verir, kimi verirəm məhkəməyə? Siz kim ki sizin adınızdan kim müraciət edibsə həmin adam? O profili. Onlar özləri araşdırıb, yəni tapacaqlar. Bəli, əlbəttə ki. Bəli, bəli. Adminlər bəs hər bir sosial şəbəkəni idarə edir. Hərdən elə istəyirsən ki, bir də görürsən olur da, elə şey yazır, demirəm, bir dəfə, birini qoymaq üçün gedim, sosial şəbəkədə təzəyən, İnstagramda. Mən başım çıxmır İnstagramdan. Hə, çox asan şeydir, rahatdır. İnstagramda təzəyən, bir də gördüm, biri mənə kommentlərdə ağzına yeləni yazıb. Mən də... Bu da əsəbi. Hə, mən də əsəbi adam. Ürəyi yumuşaqdan mı tez çıxır özünü? Xatirə İslamı götürdüm, yığdım. Bu da təcrübəlidir artıq. Hə, yaxşı bilirə. Ay, xatirə. Hə, salamıyla xatirəli də buradan dostumuzu. Xatirəni götürdüm, yığdım, sağ olsun. Hə. Dedim, xatiş necəsən, yaxşı uçum. Dedim, xatiş, bəs belə bir məsələ ilə bağlı sənə zəng gəlmişəm, nədir? Dedim, mən bu, mənə kommentlər gəlir də bu İnstagramda. Mən bunu necə tapa bilərəm? Dedim, olub yəni. Dedim, bir adam var, istəyirəm onu özüm tapam da, özüm onu məhkəmə eləyəm. Dedim, nə olub? Dedim, bəs belə-belə şeylər yazdım. Dedim, dəli sənə dərsən. Dedim, onda dedim, sən elə bu gündən İnstagram səhifəni bağla. Hədi. Ən yaxşısı. Hə, sən dedim, bu gedişlə dedim, sən İnstagram işlədə bilməzsən. Mənə elə bil ki, sanki bir başıma yenidən bir ağıl qoydu da. Dedim, bəs nə eləyim? Pozda, sil. Dedim, o qədər olacaq ki, elə şeylər. Boş ver. Axı, deyirlər, silmək olur o. Silmək olur, bir dən belirsən silinir də. Məsələn, bizim bu verişin prodüsorunu Gülya xanımın səhifəsində şəkilimizi qoyub Nura, mən Rəşad İlyasov. Baxdım, gördüm, biri altda yazıb ki, o öyrətməkdə o dəqiqə bilinirdi. Bu arvatdan lap zəhləm gedir mənim üçün. Əvvəl mənim arvat sözündən doğrudan acığım gəlir. 100 yaşım da olsa arvat nədir? Dedim, mən ölürəm sənin üçün. Altından yazdım ki, mənim ürəyim gedir sənin üçün, sən öl. Gülə də gecə yatar bunu oxumaz. Səhər deyirəm, ha, Gülə, bir səhifəvi oxu inanda. Yazıq bozmuşdur. Belələr də var, təkdən bir olur, milyonda bir. Amma bir şey deyim sizə. Bunu mən deyirəm, altından da qol çəkirəm. Hərdən elə kommentlər var ki, bunu biz eləyən bizim öz həmkarlarımızdır. Bəli, bəli. Hansını ki, sən qıcıqlandırırsan, hansına ki, sən qıcıq yaradırsan, sənin varlığın onun üçün qıcıq yaradır, onun müəyyən profilləri var. Bilirsən, bir insan, Xəyəli xanım yəqin ki, təsdiqlər sözümüzü, bir insan istəsə 100 dənə profil aça bilər. Əlbəttə ki. Necə açsa, mən başım çıxmadım. Nə var ki, bir dənə zöhrə qədər açsa, nə bilim, Bibi xanım adından çıxırsan, nə istən aç da, profil aç. Və məsələn, yenə indi xatirənin adını çəkəcəm. Xatirən heç kimi takib eləmir. Yəni, belə deyək də, heç kimi izləmir İnstagramda. Ancaq onu izləyirlər, təxminən bir 300 minə yaxın da, maşallah, elə bir tirajdır da. Bir türk dostum var, Həyati bəy Akbaş. Dedi ki, abi dedi, 300 min dedi. Yəni, dostluğu olmaq, səni takibçin var, bu, dedi, bir qəzetənin tirajı deməkdir.
Sanki deyir 300 minlik bir tirajım var. Çok ağıllı bir sözüdür. O dostluğu necə qəbul eləyirlər? Mən başa düşürəm. Heç açıq olur. Əzizlərim, prof... mənə dostluq göndərsin. Bəli, profilin açıq olur və hər kəs ora dostluq yollur və özü birbaşa girib səni izləyə bilir. Və dedi ki, heç kim izləmə dedi. Bir an daha deyil bir profil açırsan. Ayrı. Cəmadı izləmək üçün. Müğənniləri izləmək üçün. Orda axdı və deməli, o bəzi bizim o biz kimlərə ki qıcıq yaradırıq. Hı-hı. Məsələn mən şəxsim adla demək ki, kimə nə edirik ki, bunlar qıcıqlanır. Bilirsiniz necədir? Bala nə edirik? Heç eləmirsən, elə varlığınla qıcıq yaradırsan da. Valla olur da, qıcıq yaradırsan. Mən özü adıma danışıram ha. Hı-hı. Məsələn bir şey daha deyim. Bir müğənni ki Başı, gəldi, popüler olan. Görsən sataşır bizə, tak-tak-tak. Mehman belə deyir. Ha, qoy. Sataş hazır olsun. Ərzaqlarla söhbət edir. Bir insan ki, bu gün belədir də, yəni populyardır, üzdədir, ona tələbat var, istər hər hansı bir partiyaya, istər hər hansı bir konferensiyaya, istər hər hansı bir toya, düyünə, artıq o bəzi insanlarda qıcıq yaradır. Ona görə də onlar başqa profillərdən girirlər, ağzına gələni yazırlar. Mən belə düşünürəm. Amma o demək deyil ki, elə bu kommentlərin hamısı ancaq bizim həmkarlarımız. Yox, var içində. Bir müğənni heç ola bilməz ki, bir müğənni bütün xalqın xoşuna gəlsin. Mümkün bu, mümkünsüz bir şeydir ya. Ən yaxşı halda 90% seviləcəksən, amma 10% yenə səni sevməyəcəklər. Xəyalı xan. Təbii bir şeydir. Ziyanın danışdıq. Xeyri nədir? Zərəq amma xeyri odur ki, yəni insanlar yəni, toplaya bilmədiyi məlumatları sosial şəbəkədə. Bəli, yəni, mən dediyim. Asanlıqla, tapanlar olur. Yəni elə bir dərhal lazım olan informasiya olur ki, yəni onu heç bir yerdə tapa bilmirsən. Hətta kitabda belə. Onu axtarmağa sən kitabxanalara getməlisən. Amma ki, əlimizin altında sosial şəbəkə olanda dərhal onu tapmaq olur. Amma ərə gedib, bir tərəfdə xeyri var. Sadəcə bizim insanlar həddindən artıq çox istifadə edirlər. Yəni gün ərzində bir saat normaldır. Amma ki bizim yəni cavanlar ayın arzı 6-8 saat istifadə edirlər. 27 nəfərdən bir Facebook səhifəsini amma, istifadə edir. Amma Röyrəxan sözünə qüvvət. Ərə gedən də var, ailə quran da var. Bəli. Amma o demək deyil ki, bunların hamısı puç olur. Amma ən çox ailə dağılmaları var. Yeməyi var, tortu var, şirin yox. Puç olur, bəli, puç olur. Amma mən sizə bir şey bir primer gətirəm. Çox xoşraq ailələrdən biri. Murad Arif. Sosial şəbəkədən tanış oldu, evləndilər, çox da gözəl ailəsi var. Muradın ailəsi gözəl olmalıdır. Murad yaxşı oğlandı. Yaxşı oğlandı, yaxşı da bəstəkardır. Yəni bu bir örnək nümunə. O deməkdir ki, hamısı pisdir. Amma yeməklərin çoxdur, bana mehman qoyur ora yeməklər. Orada nə baxıram ara. Bir də bir sual verim, ikinizə də aiddir o. Bax, mən Tetris oynayıram da, başqa şey bacarmıram. Tetris, kubikləri bir-birin üstündə. Onda mən sosial şəbəkədə görünürəm. Xeyr. Yox, ancaq Facebookda olanda. Siz sadəcə ki, özünüzə həmkar axtarırsınız, yəni onunla bir yerdə oynayırsınız. Yox, tək oynayıram. Tək oynayanda xeyr, heç bir problem yox. Həmkarı nə edirəm? Yəni ki, olur da, bir də görsə dostluğa göndərlər ki, priklaşın gəlir ki, oynamak. Yox, bax, mən internetliyəm, Tetris oynayıram. Onda yaşıq. Yəni, yanır. Onlayn görsənirəm də. Ona görə də, ay Allah, Tetrisdən çıxan gün görürəm, ama meşdu, ay, mən girmirəm, axı ola. Yox, sən internet başqa şeydir. Sən internetdə... Onlar elə bilir ki, mən Facebook deyəm. Yox, feyizdəsənsə, feyizin içində nəsə edirsənsə, işıq yanacaq. Yox, mən internetə daxil oluram, Tetris oynayıram. Yox, o sən feyizin işıq yanmaz, yox. Onda yox. İndi elə belə çıxır ki, sən YouTube-a da girsən, işıq yanacaq. YouTube-da, hə, deyil. Facebookdasan, Feyzə girsən. Yox, orada... ayrıca girəm. Google-da, Google-da. Xeyr, onda heç bir problem yoxdur. Google-da nədir? Google-dan yox. Google-mogul deyirəm. Ha, Google-da. Yox, onda heç bir problem yoxdur. Xeyri nə oldu? Ərə getmək. Yox. Hal-hazırda bizim evlatlarımızın Ruslan bir sözü var, həzvit olmağı, dünya görüşünün artmağı, tez inkişafı. Çox ziyandır. Yox, mən deməzdim. İnternetdən. Yox, siz Vəsim əllim. Çox həddən ziyadə işlətmək başqa şeydir. 5 yaşı var. Uşağın 5 yaşına məxsus informasiya olmalıdır. Amma uşaq internet vasitəsilə informasiyanı daha çox qəbul edir. Ziyandır bu? Əlbəttə ki, bunun psixologiyasına gərginlik yaradır uşaqda, diqqətsizliyi yaradır, səbirsizliyi yaradır. Yəni, hər bir yaş dövrü özünə məxsus psixologiyası var, düzdürmə? Amma uşaqlar öz yaş dövrünə aid, yəni
proqramlara, bəli, həddən ki tez inkişaf orada düzgün deyil. Amma indiki uşaqlar həddindən artıq çox bilirlər, yaşlarını çox bilirlər. Həddindən artıq. Bax, indi maşallah bizdə evdə... İnternetin günahıdır, vəssalam. Elementar 3 yaşında bir uşağa verirsən ki, gir bu proqrama, bunu araşdır, elə qəşən girəcək, baxacaq, yükləyəcək. Amma əvvəllər elə... Amma eləsi də var, deyir, pul ver, araşdırım. Bəli, düzdür. Amma bir də ən ziyanlı şeylərindən biri, mən belə düşünürəm ki, ünsiyyət azalıb. Bəli. Bir masa arxasında... Qohumluq azalıb. Nəfər, dost, tanış oturur, 2-3 dəqiqədən sonra... Hamı telefonda, şəbəkədə. Hamı telefonda, hamı sosial şəbəkədədir. Bir, ağlıma bir anekdot gəldi, çünki danışıq da yoxdur. Bəyəxlarım, nə gəlsin? Xəyala xanım dedi ki, virtual olaraq o ünsiyyət, sonra canlı ünsiyyətdə problem yaradır. Bizdə Azərbaycanda necədir? Necəsən? Ha, sən, nə var, nə yoxsun? Daha nə verməyə yox. Yaponlar bir aparat icad ediblər, tərcüm aparatı. Eşidirsəniz belə. Hə, qulağım səndədir. Ha, bütün dillərdə tərcümə eləyir. Gəlib Azərbaycana gətiriblər bunu. Aha. Ha, deyir ki, və salam, salam tərcümə elədi. Əleyküm salam, tərcümə elədi. Necəsən? Tərcümə elədi. Nə var nə yox? Nə var nə yox? Tərcümə elədi. Dayı nə var nə yox deyəndə aparaq bum beni bar. Dünya heç bir dilində dayı nə var nə yox yoxdur da. Nə var nə yox, dayı nə var nə yox. Valla, qurban ola xalqımızın dilinə də, nə var yoxuna da, Allah haqqı. Nə var, nə yox, gözəl xalqıq, gözəl millətik. Allah bizi hər zaman bərqərar eləsin, valla. Bilsən izləm, Zöhrə, sən qurban olun, belə danışaq. Bizim Zöhrə, yeməyimiz bişdi. Allah sənə razı olsun, Allah sənə. Gətir. Amma mehman bu işi daha bizdən daha yaxşı bilir. Mən əlimdə əlcəyim. Amma Zöhrə, inan ki, doğrudan da bizim torpağımızın mümmütliyi var. Məsələn, mən Qazaq torpağındanam da. Amma mənim üçün, Ordubad, Naxçıvan Ordubadı. Ordubad biz dünyanın bir Azərbaycana bəxş etdiyi... Meyvələr. Belə onu deyirəm da, elə bir torpaq, elə bir mümkün torpaq. Naxçıvanın duzu. Nə orada əkirsən, bal qaymaq çıxır da. Nə əkirsən balda? Basif qurban olun, qabaq belə idi. İndi Naxçıvan elə bir ki, Fransadasan da, Fransada asfalt, gül, çiçək. Qabaq Naxçıvanın duzu, tozu, qızı. İndi toz yoxdur. Tərtəmizdir Naxçıvan, duzu gözəl. Allah, tolu nə biləyəm, bütün mümbütü orada yox. Naxçıvanlara salam. Çox sevirəm sizləri. Duzdağı necə düzəldiblər? Mənim oğlum da, nəvəm də 3 il gedib ora, tərtəmiz, biraz bronxları. Yəni, sözümüzü canodur ki, Allah tala Azərbaycan getdi, çıxdıq. Allah tala Azərbaycan hər şeyi veribdir. Hər şeyi verib. Xəyalı xam, istifadə edirsən sosial şəbəkədən. İndi gör nələr yazdılar. Aşqım, güclərin güzi. Bizim sırf işimizlə əlaqədər, yəni bizim təxəssüs olduğumuz üçün. Yəni, uşaqların gedişatı haqqında məlumat verir. Sən mənim canım, ən çox sənə kim yazır, kim müraciət edir və nə yazır, nə danışır. Əslində, mən özüm istifadə eləmirəm, yəni bizim mənim yardımcım istifadə edir, yəni o cavablar. Deyən kimi ki, nə yazırlar, deyir, özüm istifadə eləmirəm. Yox, xayrı xanım. Konkret, yəni orada... Gözəllər, gözəllər. Bizim uşaqlar haqqındadır. Yəni, o profilə daxil olan da görür ki, burada qüsuru uşaqlardır. Qüsuru uşaq bilirəm, danışdı zorakda. Haqqında məlumat alırlar, verirlər. Amma bir xeyri də var, bütün dünyadan xəbərdar olur. Bəli, mariflənmək üçün yaxşıdır. 2 dəqiqə kimsə kimlə əlaqə qura bilir. Bəs mən dedim, özəl bir yer tutur ki, onun bizə xeyri odur ki, mariflənmək üçün və yaxud nəyəsə tez əldə etmək üçün saytdan istifadə edir. 20 il, 25 il bundan qabaq. Mən də çox gənc idim onda. Heç ağlıvın ucundan belə keçə bilərdi ki, Amerikada oturan bir adamla belə söhbət edəsən. Bunun nəyə pistir, yaxşıdır. Yaxşıdır, amma ağınla da. Heç ağlıvın ucundan... Qolunlara nədən uzaqlaşırıq? 25 il bundan qabaq. Heç ağlıvın ucundan keçərdi ki, sən veriliş yaparasan, orada da behma yemək, pişirə bizdə yemək yək. Yox, valla. Biziz vəsmə, bəzən valideynlərdə də günah görürəm. Nəyə görə? Onu biz yeməyimizi yək. İş görür, uşaqlardan yayınmaq üçün verirlər telefon əllərində ki, git kompüter oyna. Git və yaxud da internetdən yox. Valideyn, yəni uşaqdan uzaqlaşmaq üçün bunu eləyir. O da uşağa pis təsir göstərir. Mən bir şey deyim, Xəyalı xam, doğrudan deyirəm, mən dizim üstə qoyub tötürsə oynayanda ayağım ağrıyır. Bəli, şuadır. Şua gedirmiş deməli. Əllərin var olsun, müş olsun, müş olsun. Əllərin var olsun. Deməli, götürürük quzu ətini, ət maşından, soğanla bir yerdə çəkilir. Deməli, su qoyulur,
su qaynara salındıqdan sonra xırda küftəciklər hazırlanır. Əlavə edirik, kəfi yığılır. Sonra isə kubik formasında doğranılmış, bura yağ vurulmur, kubik formasında doğranılmış kök, sonra bolqar biberi doğranılmış əlavə olunur, kartof əlavə olunur. Hamısı bişdikdən sonra yaşıl noxud əlavə eləyib, duz istiot vururuq. Bildiyiniz kimi biz azərduzdan istifadə edirik. Azərduzdan mütləq istifadə edirik, çünki yoddudur. Obrisi duzlarla belə bu cür olmayacaq. Ha, yani. Yo, olmayacaq. Süfrəyə verilən zaman kim hansı göyərtidən istəyir, keşniş şüüt məsəl üçün mən əlavə eləmişəm. Və, mən də doğramışam. Futaroy nədir? Futaroy. Futaroy gəlir. Deməli, sosial şəbəkədən mən də sözümü deyim. Mən Facebookda uşaqlarım registrasiya elədi məni. Əvvəl mən onlara deyirdim, onlar özləri yazırdı. Sonra dedim ki, yaxşı öyrəndim, özüm yazaram. Mən deməli şagirdlərim var. Mənə qayıtdılar, dedilər, Mehma Adnaklassnikdə sənə yazdıq. Cavab vermədi. Nəysə şagird. Ən zay şəbəkə sarı. Ceyran, Adnaklassnik nədir? Bir dəqiqə də, bir dəqiqə. Qoyun sözümü deyim. Kimsə mənim adımdan girmişdi ora. Ona görə də mən şagirdimə xahiş elədim ki, registrasiya olsun oradan. Mən həmin adamı yazdım ki, buranı tərk elə də, mənim adımdan nahaq yerə istifadə eləmə. Facebookda da vardı, onu da uzaqlaşdırdım oradan. Şikayət elədim, administrasiya, bəli, bəli. Hər halda indi Facebookda mənim özüm mənim. Meyman, əlinə qoluna sağlıq. Sağ olun. İkinci yeməyimiz də artıq hazırdır. Ola, mən sizə bir sözüm. Bundan gözəl veriş olur. Doğrudan, adam vurur. Formatı çox gözəl. Format gözəldir. Çox rahatçılıq var. Əz tamaşaçılar. Bəlkə də qaçır. Bəli, bəlkə də qaçıranlar var. Və burdan özümü tutub deyirəm sizə. Yəni çevirməyin kanalı. Doğrudan da biraz mahiyyətinə varın verilişin. Görəcəksiniz ki, doğrudan da duz istiot var. Yəni rahatçılıq var. Bax, heç bir verilişdə mən yaratmışam. Allah haqqı. Bravo sənə Zöhrə. Allah. Bax, heç bir verilişdə belə rahatçılıq yoxdur. Ondan sonra da Allah canını sağ eləsin. Səhər də heç nə yeməmişdim. Ye, başına dönüm, ye. Kinorta da yeməmişdim. Ye, ağrın aləyim, ye. Heç nə yeməmişdim, valla. Belə verişdən kimincə yer? Gəldim. İkinci yeməyimiz də artıq hazırdır gördüyünüz kimi. İndi bunu kəsib doğrayıb süfrəyə verəcəyik. Bunun da tərifini deyim. Götürürük belə qab, qulplu, plasmaz, kafron olmasın. Daha danışma, yeməmizi yək. Sobada da hər bir kim istəsə, bunu mən saxsı qabda hazırladım, oy əlim yandı. Deməli, götürürük qat-qat xəmiri, bir-birinin üzərinə belə aparırıq, kletka formasında. Sonra isə ora biraz holland pendiri əlavə eləyirik. Qovrulmuş bolqar biberi ilə quzu əti, yadana əti, kimdə varsa toyuq əti əlavə olunur. Qızardılmış göbələk, pomidor vurulur və qoz səpilir. Və xəmirlə üzü bağlanır, sobada haradasa bir 20-25 dəqiqə ərzində xəmir gördünüz ki, artıq qızarıb, xırç-xırç eləyir, çıxardırsınız. İndi kəsim onu mən deməli sizə təqdim eləyəcəm. Bizdə evdə, elə bizdə də, sizdə də elə. Ət var davaya, bozbaş, su. Mən bir fikrimi bildirmək istəyirəm. İstəyirəm tamaşaçılar bilsin. Pərdə arxası, biz nəyik, kimik, nəçiyik. Vasif agresiv ola bilər, tez küsə bilir, amma Vasifin körpə kimi qəlbi var. Hə, doğrudan. Vasif, mən... Mən də kimi siz oldu, bax. Vasif, mən hər adamı deməyim, abi, nə olsun verişimə gəlib, tərifliyim, çox istəyirəm, gözəliz, xeyr. Vasifin... Yeni doğulmuş körpə kimi qəlbi var. Xahiş edirəm, bunu hamı bilsin, hamı bilsin. Vasif yaxşı, ailə başçı, gözəl insan. Görsünüz, bax, körəldi. Allah əkə. Xəyalı xam, son olaraq sizdən bir söz soruşum. Bax, indi siz, rus demişkən, bu adabriyəyici. Yəni, deyirsiniz, olsun, razılaşırsınız ki, internet olsun, sosial şəbəkə. Əli-əliyə. Əlləliyə, bəli. Yəni, lazım olan vaxt istifadə edirsiniz. Yəni, çoxmu, azmı istifadə edirsiniz? Gün ərzində bir saat.
gün ərzində bir saat yetərincə bəs edir insanlar. Amma ki, ehtiyatla da. Ehtiyatla. Böyle aileler dağılmasın. Aileler dağılmasın. Aileler dağılmasın. Bankrotlar olur. Uşaqlar yani öz dairəsindən, yani uşaqlar öz çərçivəsindən çıxmasınlar. Ən mühəmməsi. Böyüklər laf çox çıxır nəyik uşaqlar. Bəli, uşaqları idarə eləmək lazımdır. Yəni, valideynlər ayıq olsunlar ki, ya uşaqlar çox çərçivədən çıxmasınlar. Mən belə düşünürəm ki, həyatda hər şey gözəldir, yemək də gözəldir, amma hamısı çərçivədə, doza dolanda yaxşı olur. Pərdədə. Pərdə dolanda. Çox maraqlı keçdi verilişimiz, mənə belə gəlir. Heç bilmədim, yarım gecə gəldi, gecə getdi. Heç bilmədim, mənim bu cavan ömrüm necə gəldi. Veriliş necə gəldi, necə getdi, maraqlı oldu. Əzizlərim, sizinlə sağ ollaşıram. Hər dəfə sizin görüşünüz, sevinə-sevinə gəlirəm, valla görüşünüzə. Sevinə-sevinə gəlirəm bu verilişə mən. Sağ ollaşıram, var olun. ATV Axşam Az saytına, ATV Az saytına, möhtəşəm ATV kanalının bütün işçilərinə rəhbərliyi başda olmaqla hamısına dərin minnətdaram. Dərin-dərin minnətdaram və Vasif necə görünürəm? Görünüşümə görə Kama Gözəllik Studiyasına təşəkkürümü bildirirəm. Kamilə xanım, sağ ol, var ol. Vasif, bir mahnı səndən gənə istəyirik. Deyirəm, oğul, çox təşəkkürsən sən bugün. Maşallah. Çox sağ olun ki, gəldiniz. Sağ olun, var olun. Sen tek
yalacım ya. Yeniyle göy arasında tekse seni seçmişim. Son nefesime dek seni seveceğim. Eşkime and içmişim. Ömür geçse zaman dursa doya doya sevsem seni. Bir hayatım daha olsa doya doya sevsem seni. Ömür geçse zaman dursa doya doya sevsem seni. Bir hayatım daha olsa doya doya sevsem seni. Ömür geçse zaman dursa doya doya sevsem seni. Bir hayatım daha olsa doya doya sevsem seni.